Salam, Muhabir Xəbərlər buraxılışı efirdədir. Studiyada Emma Bayramova işləyir. Ukrayna Prezidenti Petro Poroshenko ölkədə hərbi vəziyyətin tətbiqi haqqında qərarı imzaladı. Rejim noyabrın 26-sında saat 15:00-da 2019-cu ilin 25 yanvarında 15:00-a kimi davam edəcək. Ukrayna və Rusiya arasındakı vəziyyət son dərəcə gərginləşdi. Kerçi körfəzində Rusiya gəmiləri tərəfindən Ukrayna gəmilərinə doğru açılan atəşdən sonra Ukrayna Rusiyayı aqressiya və müharibə hərəkətlərinin eskalasiyasında ittiham edir və BMT-nin Təhlükəsizlik Şurasını çağırır. İnsident nəticəsində Ukraynalı əskərlər ruslar tərəfindən həbs edildilər. Beynəlxalq ictimaiyyət isə tərəfləri vəziyyətin deeskalasiyasına çağırır. Ukrayna prezidentinin Krımdakı nümayəndəsi Boris Babin Ukraynada fəaliyyət göstərən 5-ci kanalın efirindən əsir götürülmüş Ukraynalı əskərlərinin Moskvaya aparıldığını bildirib. Onun sözlərinə əsasən yaralı əskərlər əməliyyat edilib. Ukrayna tərəfi nə qədər əskərin yaralandığını bilmir. Babin onu da əlavə edib ki, paralel olaraq Rusiyada Ukraynalı əskərlərə qarşı cinayət işi açılıb. Baş verənlərlə bağlı Rusiya tərəfi də bəyanat yayıb. Bəyanata əsasən 3 yaralı Ukraynalı hərbçi Kerçi xəstəxanasındadır və onların vəziyyəti stabildir. Ukraynada baş verən hadisələri Gürcüstanın Xarici İşlər Naziri şərhləndirir. Hadisə ilə bağlı bəyanatı David Zalkanyan öz Twitter hesabından yayır. Azov dənizi və Kerçi körfəzində baş verən dəhşət verici insidenti diqqətlə izləyirik. Ukrayna gəmilərinə hücum beynəlxalq dəniz hüquqlarının və regionun sabitliyinin qəddarca pozulmasıdır. Gürcüstan Ukraynanın suverenliyini dəstəkləyir. Beynəlxalq ictimaiyyətə müraciət edirik ki, vəziyyətin deeskalasiyası üçün tez zamanda gərəkən tədbirlər görülsün, deyilir Zalkanyanın bəyanatında. Daxili İşlər Nazirliyinin yeni təşəbbüsü. Nazirlik parlamentə təşəbbüs təqdim edəcək, hansına əsasən küçədə mübahisə etmək kriminalizasiya ediləcək. Bu barədə bəyanatı Daxili İşlər Naziri Georgi Qaxariya verdi. Onun dediyinə görə bu instrumentlə kriminal mentalitetlə daha effektiv şəkildə mübarizə ediləcək. Daxili İşlər Naziri həmçinin bəyan edir ki, ölkədə oğru aləmi deyə bir konsepsiya aradan qaldırmalıdır. Parlament dəstəsi Daxili İşlər Nazirliyinin bütün prioritetlərini və onların arasında kriminal submədəniyyət ilə bağlı təşəbbüslərini dəstəkləyir. Görcü arzusunda güc strukturları tərəfindən təqdim edilən təşəbbüslər müsbət qarşılandı. Dəstə üzvləri bəyan edirlər ki, hər bir təşəbbüs irəli atılan addımdır, hansı ki ölkənin inkişafına və sabitliyinə yardımcı olacaq. Milli Hərəkatı və Avropalı Gürcüstan Partiyasının keçmiş dəstəkçiləri Çıqaltubo'da bəyanat veriblər. Onlar bugündən etibarən Gürcü Arzusu Partiyasına qoşularaq Salome Zurabişvili'yi dəstəkləyəcəklərini vurğulayıblar. Gənclər öz həmyaşıdlarına müraciət edərək onlara da eyni yolu seçməyi tövsiyə ediblər. Gürcüstan prezidentliyinə müstəqil namizəd Salome Zurabişvili Qubuşvillərin Atababa kəndində olub. Salome Zurabişvili oğlu Teymuraz və qızı Ketevan Gorcistan ilə birlikdə Abaşa munisipalitetinin Eceri kəndində əcdadlarının evini ziyarət edib. Müqəddəs Georgi adına kilisədə Dmitri Qubuşvilinin və Fadi Barxanyanın xatirəsi yad edilib və onlara ehsan verilib. Zurabişvilinin övladları simbolik olaraq Eceri də atalarının Qoki Gorcistanının məktubunu oxuyublar. Bəhsi keçən məktub dünən axşam ictimailəşdirildi. Mərkəzi Seçki Komissiyası seçki qərargahlarının birində gərəyindən artıq seçki bülletinlərinin çap olunması ilə bağlı məlumatı yalanlayır. MSK-nın Maliyyə Departamentinin rəhbəri Otar Buskivadze izahat verdi ki, çox vaxt stamba tərəfindən bəyənilməyən əlavə bülletinlər ayrıca yığılır və MSK nümayəndələri tərəfindən yox edilir. MSK-nın bəyanatına görə MMC kartoqrafa daxil olma səlahiyyəti olmayan şəxsin daxil olduğu aşkarlandı və bu da yolsuzluq kimi hesab edilə bilər. Seçki qabağı mühitini Gürcü Arzusunun baş katibi qiymətləndirir. Onun bəyanatına görə 2012-ci ildən sonra belə ağır seçki kampaniyası olmayıb. Qaxa Qaladzeni dediyinə görə Milli Hərəkət Partiyası Salome Zurabişviliyə qarşı böyükdən yalancı təbliğat aparır və təhqir edici bəyanatlar verir. İqtidar dəstəsinin üzvləri bəyan edirlər ki, seçkilərin ikinci turunda hər hansı qanun pozuntusu və ya destabilizasiya yaratmaq cəhdi qanunla cəzalandırılacaq.
Rustavinin 17-ci mikro rayonunda insident baş verdi. Birləşmiş müxalifətin koordinatoru bəyan edir ki, onun yaşayış evinin balkonuna molotov kokteyli atıldı. Hadisə nəticəsində kimsə zərər çəkmədi. Hadisə yerinə Birləşmiş müxalifətin nümayəndələri yığıldılar. Onlar baş verən insidenti siyasi qarşıdurma adlandırırlar və bəyan edirlər ki, iqtidar onları qorxutmağa çalışır. Avropa Gürcüstanının nümayəndəsi İraklik İknavelidzə bəyan etdi ki, belə hərəkətlər Gürcü arzusu tərəfinin müxalifətə qarşı təbliğat ssenarisinin bir hissəsidir. Gürcüstan Yazıçılar Birliyinin Acaristan Bölməsi Cəmiyyəti Zurabişviliyi dəstəkləməyə çağırıb. Onlar bugün xüsusi bəyanat yayıblar. Yazıçılar qeyd ediblər ki, keçmişi geri qaytarmaq yol verilməzdir. Yazıçılar insanları ikinci turda aktiv olmağa səslədilər. Axalqalaki rayon məhkəməsində Milli Hərəkatın üzvlərinin Aşot Raisyanın və Mixail Ağababiyanın məhkəmə iclası vəkilin vasitəçiliyi ilə 7 dekabra təyin edilib. Vəkilin sözlərinə əsasən məhkəmə onlara bəzi video faylları və dəlilləri təhvil verməyibmiş. Məhz bu səbəbdən o bugünkü iclasda dəlilləri tələb edib və ona bəhsi keçən dəlillər verilib. Məhkəmə prosesinin təxirə salınmasında dəlillərlə tanış olmaq məqsədi ilə işləyib. Vəkil onu da əlavə edib ki, materialların vaxtında onlara verilməməsi onların hüquqlarının tapdalanması deməkdir. Tbilisi şəhər məhkəməsində Xorava küçəsi cinayəti ilə bağlı yalan ifadə verdiyinə görə saxlanılmış DG-nin növbəti məhkəmə prosesi baş tutub. Bugünkü məhkəmədə yenə də ittihamçı tərəfin dəlillərini müzakirə etdilər. Prosesdə həmçinin keçən iclasda müdafiə tərəfinin irəli sürdüyü vasitəçilik də müzakirə edilib. Müdafiə tərəfi Mirza Subeliyanin hücrəsində yazılmış səs yazmalarının dəlil kimi qəbul edilməsini və işin materiallarına əlavə edilməsini tələb edib. Lakin hakim müdafiə tərəfinin vasitəçiliyini qəbul etməyib. Nasionallara yox adlı hərəkatın təsisçiləri və aktivistləri şəhər məhkəməsində Rustav 2-nin direktoru Nika Qvaramiyaya qarşı prezident namizədi Salomə Zurabişvilinin dəstəkçilərinin ünvanına təhqir və təhdid edici bəyanatlar etdiyinə görə şikayət daxil etdilər. Xalq hərəkatının üzvləri bəyan edirlər ki, Nika Qvaramiya tərəfindən edilən bəyanatlar Salomə Zurabişvili və onun dəstəkçiləri üçün təhqir edici və ləyaqətli alçaldan idi və onlar Nika Qvaramiyanın üzr istəməsini tələb edirlər. Onlar bugün şəhər məhkəməsində öz şikayət ilə bərabər minlərlə imza təqdim etdilər. Tbilisi İsrail Parlament Assambleyasına ev sahibliyi edir. Qonaqlara İraqli Qobaxidzə müraciət edib. Parlamentin sədri qeyd edib ki, Gürcü və Yahudi xalqları əsrlərdir ki, sülh şəraitində yaşayırlar. Onun sözlərinə əsasən, Yahudi icması Gürcüstanın tarixinin bir parçasıdır. Qobaxidzə onu da vurğulayıb ki, Gürcüstan İsrailə ona göstərdiyi dəstəyə görə hər zaman minnətdardır. Məhdud imkanlı şəxslər üçün binaların adaptasiya standartlarının pozulması ilə bağlı regulyasiyalar sərtləşir. Planlaşdırılan dəyişikliklər cərimələrin həcminin artmasını nəzərdə tutur. Bugün qüvvədə olan standartlara müvafiq olaraq, əgər bina məhdud fiziki imkanlı şəxslər üçün nəzərdə tutulmayıbsa, sanksiya 300-dən 500 lariyə qədər artır. Bununla yanaşı nəzarət orqanı da dəyişilir və şirkət tərəfindən müvafiq standartların qorunub-qorunmamasını Munisipal Nəzarət Xidməti kontrol edəcək. Bugün Səhiyyənin Qorunması və Sosial Məsələlər Komitəsində məhdud fiziki imkanlı insanlar məsələsi ilə bağlı görüş keçirildi. Komitə müzakirələri isə gələn həftədən başlayacaq. Qadınlara zorakılığa qarşı Beynəlxalq günü ilə bağlı Tbilisi gülləsi narınç rəngdə ışıqlara boyandı. Bu jestlə Tbilisi yenə bir daha qlobal kampaniyaya qoşuldu. 16 günlük beynəlxalq kampaniya 1990-cı illərin əvvəllərindən keçirilir. Kampaniya ictimaiyyətin məlumatlandırılması və gender nişanı ilə zorakılığın qurbanı olanlara həmrəyliyinin demonstrasiyası üçün həyata keçirilir. Bu il beynəlxalq kampaniyanın əsas aksenti cinsi zorakılığa edilir. 28 noyabrda UNESCO Gürcü Güləşinin bəşəriyyətin qeyri-maddi mədəni irs siyahısına daxil edilməsini müzakirə edəcək. UNESCO-nun qeyri-maddi mədəni irsin qorunması üzrə Hökumətlərarası Komitəsinin 13-cü sessiyası Bavrikiyanın Port-Louis şəhərində 1 dekabrdan etibarən keçiriləcək. Gürcü Güləşinə qeyri-maddi mədəni irs statusu Gürcüstan Mədəni İrsin Müdafiəsi Milli Agentliyi tərəfindən 2014-cü ildə verilib. 2016-cı ildən isə Baş Nazirin fərmanı ilə idmanın bu növü milli kateqoriyaya daxil edilib.
2018-ci ilin Uşaq Avroviziyasının qalibi Polşanın təmsilçisi olan Roxana Vegiel oldu. Gürcüstan təmsilçisi Tamar Edilaşvili 144 bal ilə 8-ci yerə çıxdı. 2018-ci ilin Uşaq Avroviziyası mahnı müsabiqəsi Belarusda keçirildi. Gürcü müsabiqəçisi səhnəyə 13 nömrə ilə çıxdı. Tamar Edilaşvili müəllifinin Sopo Toroşelidze olduğu Sənin Səsin adlı mahnıyı səsləndirdi, hansı ki, yerli müsabiqədə 22 kompozisiya arasından seçildi. Bugün sizə çatdıracaqlarımız bu qədərdir. Sağ olun, sağlıqla qalın.